Keçmiş istisserinin ötən əsrin 80-ci illərinin sonunda Ermənistanın ölkəmizə qarşı qanunsuz ərazi iddialarına Yüz minlərlə Azərbaycanının indiki Ermənistan ərazisindəki dədəbaba torpaqlarından deportasiyasına, Azərbaycanın Qarabağ bölgəsində aparılan separatçılıq fəaliyyətinə dəstək verməmək məqsədilə etnik zəmində törədilən ixtişaçlara göz yumması Azərbaycanda Sovet hakimiyyətinə qarşı milli azadlıq hərəkatının geniş büzət almasına təkan verdi. Xarici İşlər Nazirliyinin 20 yanvar ümumxalq hüzün günü ilə bağlı yaydığı bəyanatda belə deyilir bildirilir ki, Azərbaycanın milli azadlıq hərəkətini güc yolu ilə yatırmaq məqsədi ilə məs 1990-cı il yanvarın 19-undan 20-sinə keçən gecə Sovet ordusu bölmələri və xüsusi təyinatlıları, hətta daxili qoşunların kontingenti tərəfindən Azərbaycanın qarşı hərbi təcavüz nəticəsində Bakı və Sumqayıt şəhərlərində, Lənkəran və Neftçalada dinc əhaliyə O cümlədən uşaqlara, qadınlara və qocalara qarşı qətliam törədilib. İşğalçı qüvvələrin hərbi təcavüzün ərzində 150 mürküş şəxs qətlə yetirilib. 744 nəfər ağır yaralanıb, 4 nəfər isə itkin düşüb. Həqiqətləyimdan dərhal sonra 21 yanvar 1990-cı il tarixində Ulu Öndər Heydər Əliyev Azərbaycanın Moskvadakı daimi nümayəndəliyində xalqımıza qarşı törədilən bu qanlı cinayəti ifşa edərək Sovet hökuməti tərəfindən yaradılan informasiya blokadasını qırmağa, dünya ictimaiyyətinə baş verən hadisələr barədə həqiqətləri çatdırmağa müvəffəq oldu. Ümumiyyətlə 20 yanvar fəcricəsi Azərbaycan milli kimliyinin formalaşmasına həllədici təsir göstərdi. Azərbaycanın dövlət müstəqilliyinin bərpə edilməsində dönüş nöqtəsi oldu. 34 il əvvəl Sovet rejiminin hərbi, siyasi və mənəvi təcavüzünə məruz qalmış Azərbaycan xalqı öz tarixi mübarizə ənənələrinə sadiq olduğunu göstərdi. Haqq-ədalətin müdafiəsi yolunda canlarından keçən vətənoğladları o qanlı gündə xalqımızın qəhrəmanlıq salnaməsinə parlaq səhifə yazdılar. Tarihimizə fəcəə ilə yanaşı milli qürur günü kimi həkk olunan 1990-cı ilin 20 yanvarında Azərbaycan xalqı azad, suveren və müstəqil yaşamaya layiq olduğunu bütün dünyaya çatdırdı. Xarici İşlər Nazirliyinin bəyanatında belə deyilir. Bəyanatda həmçinin qeyd olunub ki, milli azadlıq hərəkatının zirvəsinə çevrilməklə əks nəticə verən 20 yanvar fəcəəsinin 34-cü il dönümü bu il ilk dəfə oğul və qızlarımızın uğrunda canlarından keçdiyi suverenliyimizin tam bərpa olunduğu dövrə təsadüf edir.